Ayğun dostum, ortaq tanışımız olan oğlan haqqında soruşdu ki, falan kəs çoxdandır görsəmdir. Nə məsələdir? Dedim ki, o nişanlanıb. Çox adamda olur. Görürsən ki, sevgilisi olan kimi dost dediyi adamlardan uzaqlaşır. Azərbaycan kimi ölkələr üçün qadınların belə davranışı təəssüf ki, çox xarakterikdir. Kişiləri də qısıtlayan partnyorlar olur. Sadəcə müəyyən kişilər Sevgilisində, arvadında analarını tapdıqları üçün digər dost, qardaş, sayaq münasibətləri özləri minimumlaşdırırlar. Bu əsasən anasının vaxtı ilə ona xoş, isti davranmayan kişilərdə baş verir. Uşaqlıqda elə indi də anasında tapmadığı qayğını hazırda inadla, öz sevgilisindən və ya arvadından alır. Verəcəyə Dost yaxın tanış gözünə görünməməyə, yadına düşməməyə başlayır. Dostlardan, keçmiş çevrədən uzaqlaşıb bütün mehrini anasını əvəz edən qadına, daha doğrusu onun qayğısına salır. Əgər qadın ana rolunu davam edəcəksə, güman ki bu münasibət iki tərəfində istədiyi şəkildə olacaq. Psixoloq Erik Berin İnsanların oynadığı oyunlar kitabında oxşar hallar barədə fikirlərə çox yer ayırıb. Kitab dilimizdə də var. Alıb oxuya bilərsiniz. Xoş materiallər.